Əziz izləyicilərimiz, bugün biz Xırdalan şəhərinin mərkəzində Heydər Parkının qarşısında saça çıxmış yeni bir iki otaqlı mənzil təqdim edirik. Çox gözəl bir yerdə yerləşir. Heydər Əliyev prospekti yol kənarı. Ümumi sahəsi 62 kvadratdır. Orijinal iki otaqlı mənzildə gördüyünüz dəhlizdir. Metlak keramik olan hissələr hamısı isti döşəmədir. Təmirdən yeni çıxıb və təmirdən sonra mənzilimizdə yaşayış olmayıb. Döşəməsi laminatdır, suyu, qazı, işığı var. Yeni tikili 10 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Gördüyünüz qonaq otağıdır. Qonaq otağından balkona çıxışımız var. Burada yataq otağımız yerləşir. Çox gözəl dizaynla təmir olunmuş mənzildir. Sanitar qovşağımız isti döşəmədir. Və mətbəximiz. Mətbəximiz də isti döşəmədir. Bir daha xatırladıram, ümumi sahə 62 kvadratdır. Qiymət açıqlanma bölməsində qeyd olunacaq. Doğğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunur. Zəng vurub məlumat ala bilərsiniz. Bugünə bu qədər. Sağ olun.